əməliyyatları İranın başqa xalqlarının da ürəklərində azadlıq arzularını alovlandırdı. 1946-cı ildə dost Kürt xalqının nümayəndələri Təbrizə gəldilər. Kürdistanın böyük demokrat xadimi Qazi Məmməd nümayəndələrə rəhbərlik edirdi. Qazi Məmməd, İran-Azərbaycanı ilə qarşılıqlı yardım və dostluq müahidənaməsini bağladıqdan sonra öz vətənində demokratik dəyişikliklər etmək üçün Kürdistana qayıtdı. Qazi Məmmədin adı Kürd xalqı üçün azadlıq və milli istiqlaliyyət mübarizəsinin rəmzi idi. Bu şəxs Kürdistanda hamının sevdiyi və möhtərəm saydığı bir simadır. Qazi ilə görüş böyük, qüdrətli xalq nümayişinə çevrildi. Kürdistan Hərbi Qüvvə Komandiri General Məmməd Hüseyn xan. Ilin fevral ayında Tehranda hükümet dəyişildi. İran-Azərbaycanı hükümetinin tələbini görə Mərkəzi İran hükümeti danışığa girməyə və İran-Azərbaycanında həyata keçirilmiş milli demokratik islahatı təsdiq etməyə məcbur oldu. Başta pişəvəri olmaqla Azərbaycan xalqının nümayəndələri danışıq aparmaq üçün Tehrana yola düşürlər. Təbriz təyyarə meydanı əhali ilə dolu idi. Xalq öz nümayəndələrini təntənə ilə yola salır. Lakin hamı bir qədər nigaranır. Görəsən yeni İran hükümətinə inanmaq olarmı? Bu vaxta qədər Azərbaycana düşman olan Tehran, görəsən nümayəndələrlə necə rəftar edəcəkdir? Xalq çox nigaranıdır. Çünki başda pişəvər olmaqla ölkənin ən yaxşı adamları Tehrana gedir. Belə dəqiqələr olur ki, xalq öz nümayəndələrinə, öz milli hükümətinə olan yaxınlığını daha dərindən hiss edir. Belə dəqiqələr olur ki, adi sözlər müqəddəs bir and kimi səslənir. Pişəvərinin xalqdan ayrılarkən söylədiyi sözlər məhz belə sözləridir. O, xalqın qazandığı istiqlaliyyət və azadlığı qorumaq üçün əlindən gələni əsirgəməyəcəyini söz verir.